Konfetlər dərsində konfetlərimizi bir çox çeşiddə hazırlamışıq. Həm dondurma dolğulu, həm meyvə dolğulu, iriskalı, daha sonra isə çinar konfetləri, qrilyaş konfetləri, haribolardan çeşid-çeşid konfetlər hazırlamışıq. Biletka konfetlər və hər növ şokoladların dizayn edilməsini tələbələrimizlə birlikdə hazırladıq və bunları hal-hazırda sizinlə paylaşırıq. Baxın, tam doldururuq içlərini şokoladla. Bu isə dondurma dolğumuzdur. Çox dadlıdır bu. Qrilyajı iki formada hazırlayacağıq. Bu yumuşaq qrilyajdır. İndi bir dənə də sərt qrilyaj hazırlayırıq. Ən bahalı konfetlər belə dadlı alınırlar. Biz üstə çeviririk, çevirdikdən sonra. Baxın, hamısı çıxdı. Kənar nahiyələrinə də qoz boya vururuq belə. Dəstə hazırladığımız konfetlər bağlamaları artıq bitdi. Bu çinardan olan konfetlərimiz, bunlar isə qablaşdırılmaz olan konfetlərimizi hazırladıq, bitirdik. Bu formada, baxın, burada karikaları bağlamasında böyle konfetlər yapmışıq. Bunlar isə kristallardır. Bu formada. Thank you.